Okay, Google. Ötən il Azərbaycanda uşaqlara ən çox qoyulan ad hansıdır? Ötən il Azərbaycanda uşaqlara ən çox qoyulan ad Yusif adıdır. 2020-ci ildə bu ad qoyulan 2008 körpə dünyaya gəlib. Oğlan uşaqlarına ən çox qoyulan ikinci ad isə Uğurdur. Bu siyahıda ilk üçlüyü Əli adı tamamlayır. 2020-ci ildə dünyaya gələn qızlar arasında isə ən çox Zəhra adına rast gəlmək olar. Bu ad 1968 uşağa qoyulub. Bu siyahının üçüncü yerində isə Zeynəb və Məryəm adlarını görə bilərik. Ötən il dünyaya gələn 193 körpəyə isə Polad adı verilib. Bu statistika digər illərdən ən azı 3 dəfə fərqlənir. Bu səbəbdən demək olar ki, adın populyarlaşmasının səbəbi şəhid olmuş generalımız Polad Həşimovdur.